Əziz izləyicilər, bu gündən etibarən kanalımızda bu məntiq üzrə sıfırdan dərs izahları paylaşılacaq. Dərs izahları mən Emil Əlizadə paylaşacağam və bu izahlardan faydalanmaq üçün eləcə də bizə dəstək olmaq üçün indidən kanalımıza abunə ola bilərsiniz. Eyni qaydada imtahana hazırlaşan tanışlarınızla da kanalımızı paylaşa bilərsiniz. Qeyd etdim ki, imtahan gününə qədər bütün mövzular üzrə qısa-qısa həm materiallar, həm qızıl qaydalar paylaşılacaq. Əlavə olaraq bu paylaşılan testlərə, daha doğrusu, videolara uyğun testlər işləmək istəyirsinizsə, Telegram kanalımıza da qoşula bilərsiniz. Videonun rəy bölməsində Telegram kanalımızın linki də yerləşdiriləcək. Başlayırıq ilk izahdan. Mövzumuzun giriş hissəsi şifrələr adlanır. Yəni baxın burada qeyd etmişik, şifrələr bölməsi ilə başlayacağıq. Bəs nədir bu şifrələr. Yaxşı cavab. Buna toxunacağıq, bu hissəni belə qaldırıb başlayırıq şifrələr haqqında danışmağa. Şifrələr kodlaşdırma anlayışıdır və bir hərfin bir kodu ola bilər. Bizim üçün əsas qızıl qayda, mövzumuzun qızıl qaydası budur. Bir hərfin bir kodu, yəni bir şifrəsi ola bilər. Bu nə deməkdir? Yəni məsələn, mən bir misal daxilində A hərfinə 5-lə kodlaşdırıramsa, həmin misal bitənə qədər həmin A hərfinin mən başqa bir hərflə kodlaşdıra bilmərəm. Yəni 6- ilə kodlaşdıra bilmərəm, yəni həmin A hərfinin 7- ilə kodlaşdıra bilmərəm. Bu bizim üçün qızıl qayda. Yaxud həmin misalın daxilində biz B hərfinin də 5-lə kodlaşdıra bilmərik. Çünki 5 Bizim için A harfinin kodudur. B'nin kodu olabilmez. Mövzumuzun giriş hissesi, esas hissesi budur. Gelin mesela yukarıda ile şifreler sözünün özünü kodlaştırmaya başlayak. Sıfırdan başlayarak bu sözü kodlaştıracağız. Bakın sıfırdan başlayarak dedim. Şu hərfinə ben bir sıfır yazacağım. Ardıcıl formada gideceğim. Buna getirip bir yazmalıyam. Nöbetiye getirip bunu kodlaştırmak istəyirəmsə buna iki yazıram. Nöbetiye üç yazıram. Növbəti 4 yazmaq istəsəm ardıcıllıq gedirəm axı dedim. 4 yazdım, sonra 5 yazacağam. İndi növbəti səfər biz artıq burada 6 yaza bilmərik. Yenə 4 yazacağıq. Çünki A hərfinin şifrəsi burada 4 görünübsə, bu A hərfinin də şifrəsi 4 olmalıdır. Bura 4 yazıram. Yenə R gəlir. Düşünürəm ki 6 yaza bilərəm, amma 6 yazmayacağam. Çünki burada R hərfinin kodunu 3 kimi görmüşəm. Deməli bax bu sözün də koduna gətirib 3 yazacağam. Deməli bizim üçün bir hərfin bir şifrəsi olması qaydası nədir? Bunu tam olaraq başa düşdük. İndi mövzumuza aid olan testlərin izahlarına baxacağıq. Keçərək test izahlarına keçə bilmərik. Bu istədə indi ilk sualımıza baxacağıq. Birinci sualdan başlayırıq. Dairə, iradə başlıqlı bir sualımız var. Səfir sözü istənilir. Əslində bu tam şifrələmə deyil, bu sıralama testidir. Hardan bilirəm sıralamadır? Baxın mə bu sağ tərəfdə görünən bu sözü hərflərinin yerini dəyişsiz görün dairə sözünü əldə edə bilərsiz yoxsa yox? Təbii ki dairə sözünü əldə edə bilərik. Bu zaman nə edəcək? Bu testi ən rahat formada və belə həll edirsiniz. Başlayırıq 1-dən başlayaraq 1 2 3 4 və 5 deyə üzərinə rəqəmləri yazaraq İ hərfinin şifrəsi, daha doğrusu, bax bu İ nə sənci yerdə, 3-cü yerdə. Bu bizim üçün şifrələnmə deyil, qeyd etdim ki, bu sıralamadır. İ-dən başlayacaq. İ 3-cü yerdə durub D 3 yazdım. R er hərfi 4-cü yerdə deyə 4 yazdım. A hərfi 2-dir deyə 2 yazıram. D hərfi 1-dir deyə 1 yazıram və Ə hərfi 5-dir beş deyə 5-i yazıram. Deməli 1 2 3 4 5 deyə sıraladığım bir söz 3 4 2 1 5 kimi yerini dəyişib. Bax gəlin səfir sözünə yazaq bura. Səfir Və bunu da sıralayaq. 1, 2, 3, 4 və 5. Yuxarıdakı bu sıralama bizim üçün əsas rol oynayır. Yəni 3, 4, 2, 1 və 5. Bu sıralama dəyişməz. Standart olaraq biz 3-cü hərfi, öz sözümüzün 3-cü hərfinə seçəcəyik. Yəni F-i. Öz sözümüzün 4-cü hərfi seçirik, yəni I-ni. Öz sözümüzdə 2-ci hərfi seçirik, yəni E-ni. 1-ci hərfi seçirik, S-i və 5-ci hərfi seçirik, R-i. Deməli səfir sözü yuxarıdakı formada sıralansa fiəsir deyə bir cavab çıxacaq ortaya. Doğru cavabımız bu sualda baxın burada qeyd etməyə çalışıram, mausla da göstərməyə çalışıram. Doğru cavabımız olacaq A variantı. Qeyd edim ki bu sualımız bizim üçün şifrələmə deyildi, bu bizim üçün sıralama idi. Yəni şifrə başqa bir şeydir, sıra başqa bir şeydir. Şifrə ilə də sıranın tək fərqi budur. Bax bu sözün hərflərini dəyişsən, bu sözü ala bilirsənsə, bu sıralamadır. İndi ikinci növbəti bir suala, ikinci suala baxırıq. Biraz düşündürücü sualdır, şifrələmə ilə bağlı olan bir sualdır. Biz burada saatsa sözünün qarşısında şifrəsini görürük, eyni qaydada saman və dəqiqa sözlərinin də şifrəsini görə bilərik. Tədqiqat sözünün cavabı istənilir. Əgər uyğun olaraq saatsa sözünü gətirib bura yazmağa çalışsaq, yazıram. Saatsa. Tezdə hardasa səhv etdiyimi görəcəm, çünki A-nın bir dənəsinin şifrəsi 5-dir, amma bir də S-nin də şifrəsi 5-dir. Yaxud bax bu S-nin şifrəsi 5-dir, görürsüz göstərməyə çalışıram. Bu S-nin şifrəsi isə 2-dir. İndi məhsulla göstərəcəm. Bax burdakı S-nin şifrəsi görürsüz aşağısında 5 kimi göstərir, digər S-nin şifrəsi 2 kimi göstərir. Bu da deməkdir ki, mümkün deyil. Deməli biz burada nə isə tam doğru etməmişik. Testimizin əsl həlli budur. Şifrələr, kodların öz arasında dəyişib Bu zaman saylardan çıxmaya alacağıq. Saat-saat sözündə say cətdən a'lar fərqlənir. Baxın, 1 dənə, 2 dənə, 3 dənə. 3 dənə a var. Sağ tərəfdə hərf rəqəmləndən 3 dənə var. Təbii ki 5-dən. Deməli a hərfinin şifrəsi olacaq 5. A-ya yazırıq 5. A-nı tapmışıqsa rahat olsun deyə bax bunların üstünə gəlin xətt çəkək. Bizi yormasın. A-lar getdi. 5-lər də getdi anı 5 tapmışamsa, bu aşağıdakı anın da üstünə xətt çəkə bilərsən. Çünki aşağıdakı hərfi də dəyişməzdir, onun da şifrəsi 5 olacaq. Deməli bu qaydada 1-ci dən A hərfin tapdıq. Sonra saat-saat sözünə baxsaq, baxın göstərməyə çalışdım. Görürsüz S hərfi burada da var. S hərfi burada da var. 2 dənə S var. Deməli 2 dənə S var, 2 dənə də 2 var. S-in də şifrəsi olacaq 2. S-ləri də tapdıq. 2-ləri də tapdıq. Nandan üstünə xətt çəkdik. Və aşağıdakı S də 2 olacaq da, düzdür? Bunun da üzərindən xətt çəkirik. Bu da getdi. Yuxarıda T və Z var. T-nin və Z-nin biri 1-dir, biri 4-dür, amma hansı biri də hansı 4-dür tapa bilməyəcək. Saman sözündə M-lə N var. Hansı 7-dir, hansı 8-dir? Bunu da tapa bilməyəcək. Dəqiqə sözündə də yenə nə isə tapa bilmirik. Bəzən səhv edənlər deyir ki, 2 dənə A var. İçərində 9 var. Ax 6-danda 2 dənədir. Sən nə bilirsən ki, A-nın kodu 9-dur yoxsa 6-dır? Eyni qaydada Q-dən də 2 dənədir. Hansı 9-dur, -də, hansı 6-dır bunu dəya bilmərik. İndi gəlin aşağı. Tədqiqat deyə bir söz istənilir. Əlimizdə olan variantlara baxacağıq ki, tədqiqat sözündə 1 dənə A hərfi var. A hərfinin şifrəsi də 5-dir. Deməli, tədqiqatda 1 dənə A varsa, sadəcə 1 dənə 5 olmalıdır. Gəlin mə variantlar üzərindən göstərəm. Görürsüz, bax burada 1 dənə, 2 dənə 5 var bu bizim üçün doğru cavab olmaz. Eyni qaydadır. Bax burada 1 2. 2 dənə 5 var. Axı bizdə təlqiqatda bir dənə a var. Bir dənə 5 olmalı idi. Bu da səhvdir. B variantına baxsaq, bir dənə 5 burada, bir dənə də 5 burada. Yenə 2 dənə 5 var. Bu da olmaz. Deməli geriyə qaldı. A ilə C variantı. E S hərfi bizim üçün 2-dir. Təlqiqatda S yoxdusa 2 də olmalı deyil. Nə o variantında iki var, nə də C variantında iki var. Bəs biz bu zaman nə niyyət edirik? Yenə nədənsə kömək alacağıq. Gəlin baxaq, nədən kömək alacağıq? Baxın, 1 2 3. 3 dənə C variantımızda 9 var. 3 dənə 9 3 dənə eyni hərf deməkdir. Axı tədqiqat sözündə 3 dənə eyni hərf yoxdur. 3 dənə eyni hərf olmadığına görə C variantımız da səhvdir. Biz sene o zaman götürərdik ki, tədqiqatda 3 dənə təkrar bir hərf olsun. Baxın, 3 dənə 9, o deməkdir ki, 3 dənə təkrarlanma olsun. Tədqiqatda isə 3 dənə təkrarlanma yoxdur. Buna görə doğru cavabımız oldu A variantı. Bu sualımızda cavabın rahatlıqla tapa biləcəksiniz. Bil. Keçirik növbəti bir suala. 3-cü suala baxırıq. Biraz diqqətli olacaq, düşündürücü suallardan biridir. Bu dostluq sözünün şifrəsi verilib, dağlıq sözünün şifrəsi verilib, sondakı sözün şifrəsi istənilir. Əvvəla yadda saxlamaqmalı olduğunuz nüanslardan biri R3 deməsi 3-cü hərfin şifrəsinin R olmasıdır. Bura R yazdık. Q7 7-ci hərfin şifrəsi Q-dur. P2 2-ci hərfin şifrəsi P-dir. Daha sonra K1 1-ci hərfin şifrəsi K-dır deməkdir. F6 6-cı hərfin şifrəsi 6-dır. V4 4-cü hərfin şifrəsi Vdir və Y5. Biraz yer məhdudiyyəti yaşadım deyə. Daha doğrusu şriftimiz qalın olduğuna görə bu formada oldu. Bir dəqiqə bunu indi düzəltməyə çalışacağıq. Buradan bu bildi şifrələri yazmağa çalışacağam. İndi deməli R3 3-cü hərfin şifrəsi R deməkdir. Q7 7-ci hərfin şifrəsi Q deməkdir. P2 2-ci hərfin şifrəsi P-dir. 1-ci hərfin şifrəsi K-dir. 6-cı hərfin şifrəsi F-dir, 4-cü hərfin şifrəsi V-dir və y Bunu yazdık. Eyni kayda da T2, yani 2-ci hərfin şifrəsi t Sonra X6, 6-cı hərfin şifrəsi X-dir demektir. S3, 3-cü hərfin şifrəsi S-dir. 5 K1, 1-ci şifresi şifrəsi K-dir deməkdir. Y4, 4-cü hərfin şifrəsi y Bunları yazdık. Düzdür? İndi əsas çaşdırıcı hissə sizin üçün burada başlayacaq. İlk öncə diqqət edin mə bunlara. 1 2 3 4 5 6 7. Neçədən hərf var? 7 dənə. Neçə hərf varsa aşağıda ardıcıl yazmalısan. 1 2 3 4 5 6 və 7. 7 hərfi olduğuna görə 1-dən 7-yə qədər yazdım. 8 hərfi olsa 1-dən 8-ə qədər yazacağam. 9 hərfi olsa 1-dən 9-a qədər yazıram. Yəni neçə dənə hərf varsa o qədər yazıram. İndi başlayıram. Niyə bunu yazdığımı izah edəcəm. Gəlin diqqətlə baxaq. U4 nə deməkdir? Ə 4-cü yerdə U-nun şifrəsi olmalıdır. Tez yuxarıda U-nu seçirəm bax. U burdadır. Şifrəsi nədir? İ. Mənə də 4 dediyinə görə 4-cü yerə gətirib İ-ni yazdım. U nu bir də va burada verilib. U 6. 6-cı yerdə də U-nun şifrəsi olmalıdır. Biz yuxarıda görürük ki, baxın, burada göstərəcəm. U-ya baxın, U ı-nı kodlaşdırıb, düzdür? 6-cı yer dediyinə görə 6-cıya da ı-nı yaza bilərəm. Keçdim R-ə. R1. R1 nə deməkdir? 1-ci yerdə R-nin kodu olmalıdır. Baxın, R nəyə kodlaşdırıb? S-i. İndi bizə də baxın R1 deyir. 1-ci yerdə R-nin kodu, yəni S olmalıdır. 1-ci yerə gətirib SE yazdık. Davam edirik. Burda V3 yazısı var. V3 nə deməkdir? 3-cü yerdə V-nin kodu olmalıdır. V-ni tez yuxarıda axtarırsınız. Baxın, V nəyi kodlaşdırıb? T-ni. V-miz T hərfin kodlaşdırıb. Bizə də deyir axı V3-də olsun. Deməli 3-cü yerdə bir dənə T olmalıdır. Bura da T-ni yazdık. Kəsən bu Y5-ə 5-ci yerə də deyir y olsun. Tez y-ı axtarırıq yuxarıda bax burdadır. Y aşağısında l deyə göstərib. Y l-ni kodlaşdırıb. Bizə nə deyir? Y 9-cu yerdə olsun. Deyir 5-ci yerdə olsun. Deməli 5-ci yerə y, yəni l-ni yazırıq. Və nəhayət 2-ci yerə t verib, t-ni axtarırıq. Yenə eyni qaydada baxıraq görək t hardadır? Demə bax t burdadır. Nəyi kodlaşdırıb? A-nı kodlaşdırıb. Deməli bura A-nı yazdıq. Ən sonuncu x7 var. X-i axtaracağıq. Tez x-də Q hərfin kodlaşdırıb. Deməli bura da Q-nu yazırıq. Bizim üçün axtarılan söz nə imiş? Axtarılan söz B variantı satılıq imiş. Bu dediyim qaydanı mütləq yadda saxlamağa çalışın. Qısaca təkrarlayıb keçəcəm növbəti suala. Bu yuxarı hissə məncə hər birimiz üçün aydındır. R3 üçüncü hərfin şifrəsi R-dir. Q7 yeddinci hərfin şifrəsi Q-dur. Bunları ardıcıl yazırsınız. Bununla işimiz yoxdur. Aşağıda əvvəlcə buradan başlayasınız. Bax 1 2 bunu göstərim. 1 2 3 4 5 6 7. 7 hərf olduğuna görə mə buradan 1-dən 7-yə qədər yazdım. Görürsüz 1-dən 7-yə qədər bunu yazdım. Sonra keçirsiniz U4-ə. U4 nə deməkdir? 4-cü hərfin şifrəsi U-dur deməkdir. Onu yuxarı tez axtarıram. U bax burada ı ilə kodlaşdırılıb. Mənə də 4 dediyinə görə görürsüz 4-cü yerə ı yazdım. Görürsüz onun bir dənəsini də 6-ya verib. U onsu da bilirik ki, ı-nı kodlaşdırır. 6 dediyinə görə 6-ncəyə də ı-nı yazdım. İnanıram ki, bu sual artıq sizin üçün aydındır. Rahatlıqla tək-tək kodlara uyğun gətirib yerinə yazasınız və cavab çıxacaq. Oldu, satılıq deyə bilirsöz. Testin 4-cü suala o onu yola salır, sən onları qarşılayırsan, o səni qarşılayır, o onları yola salır. Belə bir ifadəmiz var. Biz də tək-tək bu sözü axtarmağa çalışacağıq. Diqqətlə baxasaz, mən göstərəcəm. Burda da o var, burda da o var, burda da o var. Hər üçündə o var. Hər üçündə bo deyə bir ifadə var. Avtomatik bo deməkdir ki, biz o'nun kodun bo deyə bilməliyik. Onun kodu oldu bo. Ha bu bo-ları tapdıq üstündən belə bir xətt çəkirəm ki, bu mənə bir də lazım olmasın. Bu, onun nə olduğunu bildim. İndi davam edirəm. Sən onla ikinciyə baxıram. Bax sən onları, baxın, sən onları qarşılayırsan, o səni qarşılayır. Hər ikisində nə var? Qarşılamaq deyə bir ifadə. Hər iki tərəfdə nə var? Camba. Deməli, qarşılamaq sözü olur camba. Avtomatik bu abı camba sözünün qarşısında bağladım qarşılamak sözü oldu camba. Oların üstündən belə xətt çəkirəm ki, onları tapmışam, qarşılamığı tapmışam. Sənin sözü qaldı. Görürsüz, səniyə bir dənə burada low deyib bir ifadə var. Baxın, low tək qalıb. Deməli, low da gəlir, bax bax bura düşür. Ha, hə, bunu da tapdıq. Əla. Bu bu ikisini müqayisə edəcəm. Baxın O sən onları qarşılayırsan, o onları yola salır. Hər ikisinin də nə var? Onların sözü. Burda da onlar var, burda da onlar var. Hər iki tərəfə diqqətlə baxırsız və bu qan deyə bir ifadə var. O, bu qan deyə bir ifadə var. Deməli onların sözü qandır. Bunu da yazdık. Onların sözündə tapdıq. Qan sözündə tapdıqsa yola salmağa qaldı. Sadəcə rava yola salmaq ifadəsi oldu rava. Deməli bax bu yuxarıda da yola salmaq ifadəsi olacaq rava. Ravanı da tapdın, düzdür? Onun sözü qaldı, bu da olacaq ta. Buna da ta-nı gətirib yazdık. Sənin sözünə də bir dənə qaldı u. Sən sözünə də gətirib onu yazdık. Deməli bütün ifadənin hər bir şeyini tapdıq. İndi bizdən o, onu qarşılıq sözü var. O-ya baxın, onun həkimini tapmışıq, bo deyə. O-ya yazdık bo. Onu sözünə baxırıq. Onu sözünə nə tapmışıq? Ta. Karşılanmaq sözü "camba" deyib bir ifadədir. Burada yazacağıq "camba". Porta "camba", yəni bu da bizim üçün olacaq A variantı. Bu sualımızda doğru cavabı oldu A variantı. İnanıram ki bu sualda da hər hansı bir problemimiz qalmadı. Sadəcə müqayisə kimi baxırsınız. Bu qeydləri silirəm, indi göstərərəm. Burada da o var, burada da o var, burada da o var. Burada da bu, burada da bu, burada da bu, burada da bu var. Deməli o sözünün şifrəsi budur. Bu aları tapdınsa üstünə xətt çəkə bilərsən. Məsələn, burada da yola salır sözü var. Burada da yola salır sözü var. Hər ikisində rava deyib bir ifadə var. Deməli, yola salmaq oldu rava. Avtomatik ravaların üstünə xətt çəkə bilərsən. Ta qaldı onun sözünə, qan qaldı onların sözünə. Yəni bu qaydada tək-tək hamısını tapa bilərsiz. Keçirək növbəti bir suala. Bizə ən çox lazım olan sual tiplərindən də biri budur. Biraz bu hissəni beləcək bir palaca indi başlayırıq bunu yazmağa. Hərf hər hərf bir fərqli bir rəqəmlə şifrələnir. Uyğun rəqəmləri müəyyən edib rəşadə sözünün şifrəsini tapın. Bizim üçün ən rahat istərlərdən biri bax budur. Əvvəlcə qeyd etdim ki, bax bu sağ tərəfdə gördüyünüz ifadələr, zəyif şifrə zərf sözləri soldakı sözlərlə, yəni rəqəmlərlə kodlaşacaq. İndi ən rahat hissə bax burdan başlamaqdır bu sütundan. 8 6 8 5 9. Nə gördük burada? 2 dənə 8-i gördük. 8-in biri bu, biri bu. 2 dənə eyni rəqəm var. 2 eyni rəqəm, 2 dənə eyni şifrə deməkdir. Gəlin mə buradan təzədən birincilərinə baxaq. 2 dənə görək nəyi görürük? Z Z. 2 dənə Z var. O birlər amma fərqlidir. Biri şdı, biri S-di, biri də F-di. Fərqli anlayışlardı. 2 dənə Z var. Bu deməkdir ki, 8-in şifrəsi Z-dir. Və gətirirəm 8-in üzərindən burdan bir dənə balaca Z-ni yazıram. Bu 8-in daha doğrusu 8-in yerinə burda 8-i yazıram. Eyni qaydada bu Z-nin üzərinə burda da 8 yazıram. Nə qədər Z varsa, hamısının üzərinə 8-i yaza bildim. Çox rahatlıqla fərz sözünün şifrəsini tapa bilərəm. Fərz sözünün şifrəsi sonu 8-lə bitməlidir. Sonu 8-lə bitən bir dənə bax bu ifadə var. 5308. Və bunu gətirib bura yazıram. 5308. Deməli burdan 5308-i tapdımsa xətt çəkirəm. Avtomatik F-in şifrəsi oldu 5. Gəlin yazaq. Sonra M-in şifrəsi oldu 3. Ələrə gəlin 3-ü yazaq. Daha sonra R-nin şifrəsi oldu 0. R-lara da yazırsınız 0. İndi zəif sözünün şifrəsini çox rahat tapa bilərəm. Görürsüz 83-lə başlayıb 5-lə bitir. Deməli ə bunu tapa bilmirik. 83-lə başlayıb 5-dən bitən və bu zərf sözünü tapmışıq. Zərf 8305-dir. Görsəniz avtomatik çıxıb. Zəyif də 83-lə başlayıb 5-lə bitir. O da 8375-dir. Bunu da tapdıq. Bu sözün sonu 50-lə bitir. Deməli bu 9750 olandır. 9750 da getdi və nəhayət 6305 də bura qaldı. Bu da 6305. İndi biz hər bir şeyi tapmışıq. Gəlin bunu testimizə tətbiq edək. Rəşad sözü R ilə başlayır. R-nin şifrəsi 0-dır. Bura yazdım 0. Ayrıl R olmadığına görə boş saxladım. A hərfinin şifrəsi 3-dür. Deməli bura da 3 yazıram, bura da 3 yazıram. Bu da getdi. Ş hərfinə baxırıq. Şifr sözündə var. 9-dur şifrəsi. 9-u yazdım. A hərfi istənilir. Heç bir yerdə A-nı görməmişəm. Hələ ki boş saxlayıram. D hərfinə baxıram. Yenə heç bir yerdə D-nı görməmişəm. Bunu da boş saxlayıram t hərfinə baxıram. Heç bir yerdə yenə t-ni görməmişəm. Qoş saxlayıram. Cavabımız 039-la başlamalıdır. D variantı səhvdir. E variantı səhvdir. 039-la başlayıb axırıncılar da eyni qaydada bizim üçün 3 olmalıdır. Bundan başqa keçirik digər variantlara görək doğru cavabımız A dımı, B idi mi, C idi mi? Məsələn C olmaz, çünki burada 2 dənə 4 verilib. Baxın, 4-ün biri D üçün verilib, biri T üçün verilib, düzdür? Ən axırıncıya da 4 verilib, o bizinə də. 2 dənə 4 olmaz axı burada. Deməli, C variantımız səhvdir. Çünki həm D-ni 4-lə, həm T-ni 4-lə kodlaşdırmaq olmaz. Bu getdi. Qaldı nə? A-nı və B A nəm B-də də A-da görürəm ki, 2 dənə 2 verib. Baxın, buna da 2 verib. Buna da 2 verib. Olarmı ki, həm A-nın şifrəsi 2 olsun, həm T-nin şifrəsi olsun? 2 olsun. Yox dediyiniz artıq sanki eşidə bilərəm. Deməli, A da bizim üçün doğru cavab ola bilməz. Bu sualımızda doğru cavab oldu A variantı. Ya da üzr istəyirəm bu sualımızda doğru cavab oldu B variantı. Keçirik növbəti bir suala. 6-cı suala baxırıq. Yenə şifrə ilə bağlı olan bir sual da müxtəlif tipdir. 3 söz və 3 hərf verib. Baxın, 3 dənə hərf verib, 3 dənə də söz verib. Bu zaman biz köməyə alacağıq hərflərin təkrarlanmasından. Gəlin diqqətlə baxaq görək nədən kömək ala bilərik. Baxın, burada da A var. Burada da A var. Burada da A var. Hər üçündə ortaq olan A deyə bir ifadə var. Hər üçündə nə var? Masa Deməli, masa sözü aynən kodlaşdırılıb. Masanı tapdıq. A-nı da tapdıq, üstünə xətcəkək. Getdi bu. Daha sonra məsələn bax burada da n-ni görürsüz. Burada da n-ni görürsüz. Burada da n-ni görürsüz. Bax 3 dənəsində n, ba, üç n var. Üçündə də olan fayldır. Bax burada da fayl var. Burada da fayl var. Burada da fayl var. Deməli fayl n ilə kodlaşdırılıb. Faylı da tapdıqsa üstünə xətcəkə bilərik. N-nin də üstündən xətcəkirik. Şimdi dikkatle baksanız görürsünüz yuxarıda defter sözü kalıp bir tane boşta B kalıp. Defter doldu B. Bu B'nin de üstünden kaç çektim. Aşağıda su sözü kalıp bir tane de boşta M var. Su doldu M. Bu M'nin de üstünden kaç çektim. Hem burada F var. Hem burada F var. Her iki tarafta F var. Her iki tarafta ne var? Qələm. Demek qələm doldu de F. Bu F'lerin de üstünden kaç çektim. Oldu qələm. İndi geriye bir tane E kaldı. E bütün sözünü ifade E'ni de tapdım. P də bu qələmi tapmışıq axı üstündən xətt çəkək. P də qaldı saat sözünə. P-ni də tapdıq. Demək olar ki, hər bir şey tapmışıq. İndi saat sözü istendi. Bakın, saatın kodu nədir? P. Aşağısında bura bir P-ni yaza bilirik. Ütü sözü istendi. Bakın, ütünün şifresi E kimi yazmışıq. Bura gətirdik, yazdık E. Su sözü istəndi. Şifrəsi nədir? M. Bura e da gətirib M-i yazdık. Eyni qayda bir dəftər sözü də Defter Dəftər də burada görebilirsiniz ki, şifrəsi B-dir. Doğru cavabımız. P, Y, M və B-dən ibarət bir cavab olacaq. P, Y, M və B ardıcıl formada yalnız A variantında var. İndi sizə burada bir şey də qeyd etmək istirirəm. Məsələn, diqqətlə baxsaz, C variantında da P, Y, M və B-də yenə bax P, Y, M və B-dir. Yəni biz burada həm alına, həmçinin həm, həm yeri təbii ki, doğru götürə bilməliyik axı. Hər zaman bir testdə ardıcıl cavab varsa, həmişə o ardıcılığı götürməlisiniz. Yəni baxın bir daha deyirəm. Evvelce P, sonra Y, sonra M, sonra da B gösterilir. Deməli axtarılan cavab həmişə bu ardıcıllıq olmalıdır. Əgər ardıcıllıq olmasaydı, yəni p y m b ardıcılığı olmasaydı, hə bu zaman c variantını yaxud e variantını doğru götürə bilərik. Bəzən belə görürsüz, buna da sual verirlər. Deyər o, tutalım a variantı cavabda yoxdur. Həm c var, həm e var, hansını götürüm? Elə bir testə heç vaxt sizə verməz. Çünki mövcud vəziyyətdə c də doğru olacaq, e də doğru olacaq. Biz də ona görə həmin testdə nəsinin nəyin birbaşa götürə bilmərik. Amma bu tip testlərdə Həqiqmən çox rahatlıqla A-nı doğru götürə bilərik. Çünki ardıcıl düzülüş var. Bugünkü video dərsimiz şifrələr məsələsinə aidd, əsas qızıl qaydalar idi, əsas lazım olan suallar idi. Qeyd etdiyim kimi dəstək olmaq üçün kanalımıza abunə olub videomuzu bəyənə bilərsiniz. Magistrə hazırlaşan e eyni qaydada, dövlət qulluğuna və digər e məntiq lazım olan sahələrə hazırlaşan tanışlarınızla videolarımızı bölüşə bilərsiniz. Sağ olun, növbəti dərslərdə görüşənədək.